Neye görəsə, nədənsə, bu nə məsələdirsə, Prezident İlham Əliyevin xaricin dövrü mətbuatında bir qalmaqallı hadisəsi üzə çıxan kimi dərhal bizim Dağlıq Qarabağda uğurlarımız üzə çıxır. Uğurlar əldə edirik. Bu mənə təəccüb gəlir. Mən bütün bu 18 ili demək istəmirəm, bu son bir ili demək istəyirəm. Yəni bizim, necə deyirlər, Putin əmri ilə, göstərişinə yox, əmri ilə sentyabrın 27-sində başladığımız müharibənin başladığı ilk gündən bu günə qədər prezidentin xaricin dövrü mətbuatında adı hallandığından sonra bizim həmin sahədə əldə etdiyimiz uğurlar barəsində sizə suallar vermək istəyirəm. Nəyə görə bu belə olur? Məsələn, təsəvvür eləyin ki, Putinin əmri ilə biz müharibəyə başladıq sentyabr ayının 27-sində və qalibiyyət ardınca gəlirdi. Mən demirəm qələbə ya, qalibiyyət. Və Şuşanı biz götürdük, Şuşanı aldıq. Sevincimizin həddi-hüdudu yox idi. Mənə deyə bilərsiniz ki, mən nəyə görə köhnə işləri eşirəm? Bu lazımdır. Hər dəfə bunu deyəcəyəm mən. Çünki böyük sülh sazişi hazırlanır və sülhə görə mən istəyərdim bəzi sözlərin, fikirlərimi sizdən bölüşüm. Və biz gözləyirdik ki, bir iki gündən sonra da Xankəndini alasıyıq, birdən-birə əldə hazır tutulan o dəmir yumruq dəydi öz başımıza. Bəli. Məlum oldu ki, Putin göstəriş verib bizə. Bura qədər gedə bilərsiniz. Bundan artıq nə gedə bilməzsiniz? Bir şlaqbaum qoydu yola. Buradan oyuna mənim ərazimdir. Mənlə ermənilərin ərazisidir. Sən gələ bilməzsən bura. Xalq bir iki gün sevinmişdi Şuşanı alandan sonra və sevinirdi ki, həqiqətən qələbə biz tərəfdədir. Və birdən-birə bunu ki, başımıza dəydi bu yumruq, biz bildik ki, Xankəndi bizim üçün gedilməz olub. Yəni bütün o Dağlıq Qarabağ narazılığını bildirməyə başlayan kimi dərhal prezident dedi ki, bəs Tərtəri, Gəncəni, ondan sonra Bərdəni, Mingəçeviri ermənilər dağıdıblar, darmadağın ediblər. Ona görə mən şərt qoymuşam, tələb qoymuşam ki, qarşılarına mənə 50 milyard bizə pul verməlidirlər və yaxud da Zəngəzurdan bizə torpaq verməlidirlər. Millətin başı biraz qarışdı buna. Sevindi ki, bəli, ermənilər bizə pul verəcəklər, 50 milyard və yaxud da pulları yoxdursa bizə həqiqətən gülməlidir. Zəngəzurdan bizə ərazi verəsidirlər. Bu ermənilər ki, ömrü boyu bizə torpaq iddiasındadırlar. İndi bizə torpaq verəsidirlər və yaxud da onun bunun hesabına dolanan ermənilər bizə pul verəcəklər. Bilirsiniz, hər şeyi də yazanda, deyəndə yazı verirlər sözü prezidentə. Bu yazanlar bir şey fikirləşirlər, yoxsa yox, yoxsa nə gəlir ağıllarına onu yazıb verirlər. Millət həqiqətən bir 3-4 gün sevindi. Bəli, ermənilərdən 50 milyon təzminat və yaxud da torpaq alasıyıq. Biraz ötəndən sonra birdən-birə prezidentin ofşor hesabları çıxdı üzə. Ofşor hesabları üzə çıxan kimi dərhal biz dedik ki, qoşunlarımız girdi Zəngəzura. 3 kilometr, 5 kilometr irəliləyirik artıq. Millətin yenə başı qarışdı. Elə bil ki, bizdə olan bu, necə deyirlər, prezidentin adı ilə bağlı olan qalmaqallara cavab hazır rəflərdə durur. Ortalığa ofşor hesabları çıxan kimi dərhal rəfdən ikinci papkanı çıxartdılar, qoydular ki, bəs Zəngəzura girdi. 3 kilometr, 5 kilometr Zəngəzura irəliləyirik. Camaatın yenə başı qarışdı. Sonra nə oldu? Yenə yatdı məsələlər. Yenə millət soruşur ki, abala bəs bunlar niyə belə eləyir? Bu nə hərəkətlərdir? Və yaxud da birdən-birə ortalığa çıxdı, necə deyərlər, Dubai mülkləri. Dubai mülkləri üzə çıxan kimi dərhal prezident dedi ki, gedirik Zəngəzura, Göyçəyə, Yerevana alasıyıq bu səfər. Camaat yenə fikirləşdi ki, bəli, Göyçəyə gedirik, İrəvana da gedirik, nə haranda alırıq. Mən də bar bar bağırırdım. Mən yox, tək mən yox. Bütün müxalifət, dürüst müxalifətçilər. Dürüst müxalifətçilər deyirdi ki, yalan söhbətdir. İnanmayın. Belə şey ömründə ola bilməz. Yox, prezident dedi ki, gedirik biz Zəngəzura, ondan sonra Göyçiyə, Yerevanı da alasıyıq. O zaman mən bir çıxış eləmişdim. Demişdim ki, axı siz demişdiniz ki, axıra qədər mən döyüşəcəyəm. Hələ bir Xankəndini alaq, onlar lazım deyil. Onsuz da heç vaxt onları bizə ala bilməyəcək. Bu yalanlar nəyə lazımdır? Yenə nəysə, bir qədər məsələ yatdı. Ondan sonra birdən-birə məsələ çıxdı, landaramat məsələsi. Landaramat məsələsi ortaya çıxan kimi dərhal dedi ki, Qazax tərəfdən yeddikən dalmışıq.
Ermenilerden 7 kan da almışıq. Gene millet biraz sevinmek istedi. Hele yenicə sevinməyə başlayırdı ki millet, daha doğrusu məcburən sevinməyə başlayırdı ki, birdən ortalığa çıxdı Pandora məsələsi. Pandora məsələsi çıxan kimi dedi ki, bəs o hündürlük var idi, ruslar çıxmışdılar, bizim o təpəliyə, hündür təpəliyə. Oradan aşağı düşməyə başladılar. İndi bir sual verirəm mən sizə. Ruslar əgər bizi çağırmış, əgər rusları biz çağırmışıqsa və bunlar sülh məramlıdırlarsa, bunlar nəyə çıxmışlar o hündürlüyə? Bunları kim çıxartmışdı onları? Bunlar nə it azmışdı yuxarıda? Və birdən-birə 750 milyonluq mülk ortalığa çıxan kimi dərhal bunlar düşəsi oldular, bir çıxası oldu olan yerinə. Bilirsiniz, belə bir anekdotlara çevrilir. Şəhərdə anekdotları gəzir. Sonra gördülər ki, get-gedə halqa daralır və Pandora məsələsi bu xına oxunulardan deyil. Onda ortalığa çıxdı məsələ ki, bəs Xan kəndindən erməni yaraqlıları çıxarılırlar. Daha doğrusu, Xan kəndi boşalır. Bilirsiniz, mən isə deyirəm, yox, və eşitdiyim məlumatları deyirəm. Mən o plakatlara, lozunqlara, şuarlara istinad edib deyirəm, demirəm. Mən bir məsələni başa düşürəm ki, və onu eşitmişəm, onu deyirəm ki, Rusiya qoşunları ki, var orada, indi bunun sayı bir 10 mindən də artıqdır. Halbuki, bunlar 1960 nəfər olmalıydılar. Orada yaşayan erməni silahlıları Rus pasportu alırlar və həmən Ruslara qarışırlar. İndi bu məsələ çıxır ortalığa. Sözsüz ki, bunu bizdən gizlədirlər.